Bizdə ideoloji yoxdur. Bizdə hakimiyyət ideoloji hakimiyyət deyil. Yəni ki, bizdə ideologiya yoxdur. İdeologiya olmayan yerdə əsas belə deyək, münasibətlərdir. Münasibətlər. O münasibətlərlə sən özünə böyük karyera da qura bilərsən. Və ikinci də ideologiya olmayan yerdə sən istəsən Rusiya yox, Ermənistana da ölkəni sata bilərsən. Buna görə. İkinci də Rusiya yenə gücdür. Yəni bilirsiniz, bunlar yenə, yəni bu adamlar yenə rus dili, düzdür, indi artıq yavaş-yavaş Azərbaycanda ingilis dili, rus dili belə deyək, geriyə çəkir, amma yenə də rus dili, bu adamlar, düzdür, mən də indi rus bölməsini bitirmişəm və s. Amma adam xorvat bölməsini də bitirə bilər. Amma biri var sən milli düşünürsən, biri var sən milli düşünmürsən. Bu adamların çoxsu kosmopolitdir. Bu adamlar Azərbaycan gimnini bilməyən adamları. Biz soruşun, çoxları bir Azərbaycan gimnini bilir. Bu ciddi məsələlərdir belə. Azərbaycan tarixini bir dəqiqədə ona soruşsan ki, sən 15 sentyabr nə günüdür? 18 oktyabr nə günüdür? Cavab verə bilər. Dərhal, ən azı dərhal, mən fikirləşim, dərhal cavab verə bilməz. Belə bir adamlardan ibarət olan hakimiyyət, ideoloji olmayan hakimiyyət, təbii ki, sən ölkəvi təkcə Rusiya yox, daha da balaca balıqlara da yem edə bilər. Ədnan kimdir ki, rahat market sahibi olsun? Bizə də bütün marketlərin sahibi hakimiyyətdir. Boş söhbədir. Ədnan orada meneceridir, baş menecer kimi, ona həvalə edilə bilər. İndi də əlindən alınacaq, məsələ də bununla bitəcək. Amma mən üçün biz maraqlıdır, rahat marketin sahibi kimdir, nə bilim, Bazar Store'un sahibi kimdir, İspetrolun sahibi kimdir. Bizim üçün maraqlı ölkədə biznesin monopoliyada olduğu və belə deyək, ideoloji olmayan ölkənin nəinki siyasəti, iqtisadiyyatı da təhlükə altındadır. Yəni, burada hər şey ideolojidən keçir. İdeoloji olmayan ölkədə sən rahat şəkildə diversiya da edə bilərsən, satın da ala bilərsən və terror da edə bilərsən, hər şey edə bilərsən. Saçıxanlar xalqı başlayırlar tərifləməyə ki, xalqdan bəyənməlisən. Amma bizim, mən deyəndə ki, dövlət ideolojisidir. Bilirsiniz, hər dövlət öz xalqına bənzəyir. Dövlət hakimiyyət necədirsə, xalq belədir. Bizim xalq beynədir, ideolojisiz, bəli, bir balaca parıltı göstərdi, hamı başlayır ona təriflər yağdırmağa, hamı başlayır onu, belə deyək, onu oxşamağa, ona belə xoş gəlmə və s. İndi o Ədnana tərif yardıqlarına 99% heç Ədnan tanımır. Küçədə görsə salam verməz. Amma bizdə bu var da, belə bir münasibət, biraz sütunsuzluq var, belə deyim, fundamentimiz yoxdur, bilirsiniz, bu fundamentsizliyi də bizi gətirib, belə rahat şəkildə sağa sola, soldan sağa, başqa bir söhbət də var. Şey olanda danışarız da, yıxılandan sonra niyə danışırıq? Biz o olanda da danışırdıq, yıxılandan sonra deyirik, amma bizdə ümumiyyətlə sual doğurmalıdır. Qardaş, bu adamda biri çıxır ortalıq, başlayırlar tərifləmək. Biri bir dənə tələbəyə kömək elədi, başlayırlar onu tərifləmək. Amma ortaya soruyor, qardaş, bu pulu hardan yığır? Bəli, elədir, qazanırlar. Çünki kanala girib də, belə deyək, bliже k telu, yəni bədənə yaxın girməyə müvəffəq olub, amma sonra da cayıb, çaşıb. Ona görə də indi cəzalandırılır. Belə, qısa, konkret, yəni. Bunun başqa izahı yoxdur. Dövlət vermişdir, o imkanlarını dövlət yaratmış. Adil, bu adam dövlətin tapşırılmışdır ki, sən Azərbaycanın təbliğatı ilə məşğul ol. Amma artıq müqəddəsə girdi də, neftə əl uzatdı.